Salam. Hər birinizi xoş gördük. Mən Həsənova Əfsanə, 8 saylı filial Müstəkcən kitabxanasının müdürü. Bu gün mən sizlerle Ermənlərin başına küllü miqdarda pul qoyduqları Cəsir Azərbaycan qızı, çeşfiyatçı Qaratel Hacımahmudova haqqında danışmaq istərdim. Qaratel Hacımahmudova 1948-ci ildə Qazaq rayonunda, rayonun aşağı Əskipara kəndində dünyaya göz açmışdı. 1962-ci ildə Aşağı Əskipara kəndinin orta məktəbini bitirib Bakı Ticarət Texnikumuna daxil olub. 1970-71-ci illərdə Azərbaycan Xalq Təsərrüfatı İnstitutunda təhsil alıb. 1976-1991-ci illərdə Neft Kəşfiyyatı İdarəsində işləyib. Qara Tel Hacıməhmudova həm də Azərbaycan Milli Azadlıq Hərəkatının ən fəal üzvlərindən olub. Qarabağ müharibəsinin döyüşçülərinin döyüşlərində iştirak edib. 1990-cı 90-cı ildə kiçik qardaşı Hümbətlə son dəfə meydanda rastlaşırlar. Qara Tel Hacməhmudov ondan fikrini soruşur. Hümbət Qarabağə gedəcəyini deyir. Hacməhmudov qardaşına aşağı əskifarada müharibə getdiyindən ona ora getməyi məsləhət görür. Hümbət Qarabağ döyüşlərinə yollanır. O isə öz kəndlərinə gəlir və kəndin gənclərindən ibarət fənüllü özünü müdafiə dəstəsinə qoşulur. O döyüşçülərin Yeməyini bişirir, paltarını yuyurdu. Yemək çatmayanda gedib bağlardan gö göy-göyərti yığıb bişirəldi ki, döyüşçülər az qalmasın. Qaraotel Hacıməhmudova həm də Azərbaycan döyüşçüləri ilə birgə Səngəldə bərabər döyüşürdü. 1992-ci il iyunun 8-də Ermənlər güclü hücum etsələr O hərbiə bir avtomat və 2 ədəd qumbar atan verilən 28 nəfərlik dəstədə idi. Bütün çətinliyə baxmayaraq dəstəyə Ermənlərin hücumu dəstə Ermənlərin hücumunu dəf edə bilmişdi. 1992-ci ilin 14-də səhər tezdən Ermənlər rəsgü bölmələrinin köməyi ilə növbəti qızıl hücuma keçdilər. O komandir Yaşar Qasımovun taqımında döyüşürdü. Pələməz deyilə mövqeydə Hər tərəfdən top və, və tank atəşinə tutulmuşdu. Qara Qaratel Hacıməhmudova komandirin çətin tapşırığını yerinə yetirmişdi. O başqa səngərdən Qumbarata mermi gətirmişdir. Düşmənlə bə, Azə, Azərbaycan döyüşçülərinin qüvvəsi qeyri-bərabər olduğundan hər an vəziyyət pisləşə bilərdi. Komandir Qasımov Hacıməhmudovaya səngəri tərk etməsini, hətta kənddən çıxmasını əmr etmişdi. Lakin o geri çəkilmir, arabir mövqeyini dəyişirdi. O döyüşçü Mərdan Əskərovla döyüşürdü. Bu son döyüşün şahidi kənd ağsaqqalı vəli kişidə onunla onun onların yanında olurlar. Ermənlər onu əsil götürürlər. Ermənlilər Qara Teğ Hacı Məhmudovun başına pul qoymuşdular. O həmköşündən zəhər gəzdirirdi. Köynəyinin yaxalığına çikmişdi. Qaratel Hacı Mahmudova düşməl əlinə sağ keçməmək üçün üzərinə gəzdirdi zəhəri. İstidən sonra güllə ilə özünü vurmuşdu. Komandir Yaşar Qasımovun sözlərinə görə o uzaqdan Hacı Mahmudovanın bərkdən qışqırtısını eşitmişdi onu sona sonra saçından tutub sürüyə-sürüyə komandirin yanına gətirdilər. Cəsədi qan içində idi. Ermənlər onunla bərabər həlak olmuş Əliyev Ali, Əskərov Mərdan, Əmrəslanov Şəmslanın məyitlərini də götürüb aparırlar. Həmin ilin iyunun 26-sında onun cəsədi Azərbaycan Cəsədi Mərdan Əsgərovun, Şərmistan Əmrəslanovun, Surxay Məmmədovun və Ali Əliyevin cəsədləri ilə bircə və əsil düşmüçkənd sakini Bəli Nəmazov Elməli Cirovlavına dəyişdirilmişdir. O ailə qurmamışdı, sibay idi. O rəhmətə getmiş qardaşının qardaşı Məhəmmədin üç uşağını böyütmüşdür. Ölmündən sonra 1994-cü ildə Azərbaycan Respublikası prezidenti tərəfindən Azərbaycan bayrağı ordeni ilə təltif olunmuşdur. Şair Məmməd İlqar Qaratel Hacıməhmudovə qoy muəssir etmişdir.